Bax, Mehriban doğmalarını görmək istəyir. Mehriban. Canım, canım deyirsən, Mehriban, ay Mehriban, sən məni nə dolaşıqlara saldın, Mehriban, sən məni nə dolaşıqlara saldın, Mehriban. Amma Zahir bəy, yekunda həqiqət özün tapdı. Yəni... Həqiqət tapdı da, tapsın. Hə, nə olsun? Amma yarısı qalıb ki həqiqətlərin. Ona görə Mehriban həqiqətlərin tam axırına gəlib çata bilməmişik. Bizim qəhrəmanlarımızı zaten biz her zaman qapımızı açmışıq. Bizim nəsə demişik Zahir bəy. Ona görə istəyir Mehriban xanım olsun, istəyir digər qəhrəmanlarımız həqiqəti söyləsə bizim hədəfimiz də həqiqət istiqamətə gedər. Mən tam razıyam sizlə. Həqiqəti söyləmək də hər kəsə nəsib olmur ki. Həqiqəti deyə bilmək cəsarəti də lazımdır adamda. Ki insan özündə özünü toparlasın, mən bu həqiqətləri deyəcəm desin. Bəli, Mehriban ondan utanırdı, çəkinirdi, qorxurdu ki, o bir erməniyə veribdi övladını. Və ona məsləhət görüb ki, o götürsün övladını. Və o erməni də, nə erməsi çıxsa yaxşıdır? O da dədəsi, babası zamanında Şamaxıda yaşamış bir erməni. Əslində, Joranın adı heç Sergey də deyil. Zahir müəllim, Qurana and olsun. Mən heç elədə Joranı tanımadan, bax, Natasha-dı, Gülşəndi, Palina-dı, məndən qabaq onları tanıyıb, məndən qabaq çəkiliş aparan olub orada. Şey, foto çəkən olubdur. Mən ora gedəndən sonra tanış olmuşum onunla mən. Dəcora. Onu mən Dəcora. Dəcoranı mən deyirəm. Onlar Cora deyirdilər. Mən hörmət yanıb deyəndə... İndi həmrə aldı, Mehriban xanım. O Cora-dır, Jora-dır. Bizim millətə də xas olmayan bir addır. Mən onları... Əslində, əsl adı Georgidir. Georgi Şaumiyan. Özü Şaumiyan. Mehriban, mən bugün sənə iki şey göstərəcəyimə söz verirəm. Onsuz da mən proqrama gəlməmişdən qabaq, mənim eşitdiklərim, həm də gördüklərim elə. Gördüklərim məni nətər silkələdi, nətər şoka saldısa və eşitdiklərimdə. Mən söz verirəm ki, bəzi şeyləri dəyərlərimizə görə, ənənələrimizə görə və bu çox illik kəskin münasibətlərimizə görə ermənilərlə söyləməyəcəm. Çünki bunu söyləməm mənim, mən düşünürəm ki, bu bəlkə başqa bir yerdə müzakirə olmuş olsaydı və haradasa müzakirə olmuş olsaydı, rahatlıqla bunların hamısını açıb tökərdilər. Amma bir reytingin altında bir milli dəyər, qürur dayanırsa, ümumi milli dəyər və qürur dayanırsa, mən həyatı boyu şəxsini, o ümumiyə, ümumini şəxsiyə qurban vermərəm. Mənim nə danışdığımı, nə demək istədiyimi çox yaxşı anlayır hər kəs. Hər kəs yaxşı anlayır. Çünki hər kəs dörd gözlə izləyir bu proqramın hər saniyəsini. Bu proqramın hər saniyəsi və ki, o saniyədən də az nə varsa, o da izlənilir çox diqqətlə, çox diqqətlə. Bugün iki şeyi göstərəcəyimə söz verirəm sənə. İnşallah yaxşı bir xəbər olar. Yenə deyirəm, burada çox ciddi bir araşdırma gedib, çox böyük bir araşdırma gedib Mehriban və bu araşdırmanı mən birazdan burada təqdim eləyəcəm. Yekunlaya da bilərəm bugün. Zahir müəllim, ölüm qabağında sizi deyib gəlmişəm. Göydə Allah, yerdə siz. Məni əli boş bıraxmayın. Mən hər şeyə qayıləm, hər şeyə başıqa dönüb. Məni uşaqlarsız qoymam. Mən onlara ümidim sənsin. Başına dönüm, bax, ölüm qabağında. Elə demə, Mehriban, belə sözü niyə söylürsən ki burada, əzizim? Mən sənə demək istəyirəm ki, bugün bu yekunlaşa bilər burada. İnşallah, yaxşı bir... Mən hər şeyi gözə alıb gəlmişəm. Zahir müəllim, Allaha and olsun, hər şeyi gözə alıb gəlmişəm. Bilirəm, sən bunu söylədin və doğrudan da hər şeyi gözə alıb gəlmişəm. Hər şeyi, mən hər şeyi. Sosial şəbəkələrdə və insanlar bizə də yazır, fikirlərini söylürlər. Sizi qınayanlar daha çoxdur. Amma bir ufaklığına qalır ki, yekunda Zahir bəy, sizin araşdırmanızdan sonra, belə deyək, dolayıcılık, sizin təhkidinizdən sonra Mehriban xanımın etiraf etməsi bəzi insanlara yumuşalma yarandı. Yəni bir qadın atasız böyünməsi, eşi atılması və belə deyək, başı götürüb kiməsə himayəsinə getmək,
Sonra bunu erken nikaha salma, ərin narkoman olması, ərin narkotik aləti olarak dünyasının dəyişməsi yekunda balasından imtina gəti çıxartdı. Yəni biz demirik bu düzgün adım atıb. Hamı bunu qınadı. Amma Zahar bəy, həqiqəti siz ortaya qoyduqca insanlarda fikir ayrılığı yarandı ki, bir ana kimi, bir qadın kimi səhvini etiraf elədi. Amma buna yani, bakmayarak, qınamaq, qızlar. Qınamaq rahatdır, gəlin hamımızı qınayaq. Amma bir tərəfdən qınanılacaq, ictimai qınaq deyilən bir şey bunun var. Bunun yerinə kim olsa, hansı adım atardı? Onu bilmək olmaz. O situasiyada yaşamadan onu bilmək olmaz ki, o hansı adım atıla bilərdi. Hansı adımın atıla biləcəyini heç kim deyə bilməzdi. Amma belə bir addımı atmaq bu özəl bir addımdır da. Yəni belə bir addımı atmaq biraz adama qəribə gəlir ki, axı sən onu necə verdin də ona? O addım atanda onun psixologiyası nə vəziyyətdə idi? Niyə o addım atdı? Yəni o yaşadıqları bəlkə onda elə bir psixoloji problem yaratmışdı ki, onun ötəsindən gələ bilmirdi. Başı özünə qarışmışdı. Yəni öz ruh halına qarışmışdı. Yəni o halda olan bir insandan hər şeyi gözləmək yəni olar. Övladı belə olsa hər şeyi qəbul edəm, amma erməniyə vermək, erməni etibar etmək. Bilirsiniz, Əkbər müəllim yad bir yerdə olub, yad bir ölkədə olub, orada zaten biri erməni, biri rus, biri başqa bir millətlər qarışıb. Erməni deyil, kimdir, nəçidir, heç onları mənim ağlıma gətirilməyən bir şey yoxdur. Siz iki qılışağını bir şeyə etibar edən zaman zaten biliriz bu kişi xeyli adı və ona etibar etmək olarmı? Adı sizə şübhə yaratmalıdır. Joraya Jorik. Erməni millətlər. Onları mənim düşüncəm, qavrayışım. Biz davam eləyəcəyik düşüncən, qavrayışın. Elə şeyləri qavrayıb ki, elə şeyləri qavramayıb ki, adam tərəziyə qoyanda çox qəribə gəlir adama. Aman, adam yol tapıb getməyi bilir, təyyarəyə minməyi bilir, uçmağı bilir, Türkmənistana getməyi bilir, vətənə qayıtmağı bilir, vətənə dönməyi bilir, mehriban. Mən Günəşlidən bura gələnə qədər bəlkə bir 20 nəfər adamdan soruşuram ki, mən bu şey, mən onu 100 dəfə yola çıxıb, əzbərləyib, Qurana and olsun, 5-6 nəfərdən soruşuram ki, ya samala necə getmək lazımdır?